Azərbaycan televiziyasında region xəbərlərini izləyirsiniz. Hər vaxtınız xeyir. Əvvəlcə qısa başlıqlara nəzər salaq. Tovuz, Daşkəsən, Kəlbəcər və Laçın. Ötən sutkada Azərbaycan ordusunun müxtəlif istiqamətlərdə yerləşən bölmələri 30 dəfə atəşə tutuldu. Taxıl sahələrində zərər vericilərlə mübarizə. Region təsərrüfatlarında mübarizə tədbirləri nə yerdədir? Bayram günlərində rayonlarda istirahət etmək istəyənlərin nəzərinə Ağstafa və Qəbələ istiqaməti üzrə reislər artırılır. Yağış, külək və qar. İstirahət günü bölgələrdə hava necə olacaq? Region xəbərlərindən biləcəksiniz. Buraxılışımıza Müdafiə Nazirliyinin məlumatı ilə başlayırıq. Ermənistan yenə təxribatı əl atıb. Aprelin 5-ci saat 21:55-dən 23:20-yədə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Mürsürs kənd Pasarkeçər rayonunun aşağı Şorca, yuxarı Şorca, Günəşli və Gorus rayonunun Ərəvus yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Əlibəyli, Daşkəsən rayonunun Xoşbulaq, Kəlbəcər rayonunun Yerlicə, Zəylik və Laçın rayonunun Çağazur yaşayış məntəqələri istiqamətindəki mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Ötən sutka ərzində Azərbaycan ordusunun müxtəlif istiqamətlərdə yerləşən bölmələri ümumilikdə 30 dəfə atəşə tutulub. Xocalı soyqırımında itkin düşən Vaqif Məhərrəmov və həyat yoldaşı Basirə Məhərrəmova 32 sonra dəfin olunub. Kütləvi məzarlıqdan tapılan qalıqlar Sabunçur Zabrat qəsəbəsindəki qəbristanlıqda toprağa tapşırılıb. İşğaldan azad edilən ərazilərdə indiyə də 500-dən çox insan qalığı tapılıb. Yaxın günlərdə daha 74 nəfərin qalıqları ailələrinə təhvil veriləcək. Qarabağ müharibəsi onların da həyatlarını alt-üst etdi. Ermənilərin Xocalıya xain hücumunda Məhərrəmovlar ailəsinin başçıları Vaqif Məhərrəmov və həyat yoldaşı Bəsirə Məhərrəmova itkin, onların 5 övladı isə məcburi köçkün düşdü. Bir ay Ağdamda qaldım və bu Ağdamda qaldığım müddət ərzində biz nə qədər soraq elədiksə bacımdan heç bir məlumat toplaya bilmədik. Bəli, bacımın yoldaşı var, övladları da var, 5 övladı var. Həmişə elə Xocalının soyqırım günlərində danışı söhbət olunur. O 25 uşağın 5-i bazı uşaqlarıdır. İtkin düşənlərin qaranlıq taliyi torpaqlarımızın işğaldan azad olunması ilə gün işığına çıxır. Qarabağda onlarla kütləvi məzarlıq aşkarlanır. Vaqif Məhərrəmov və həyat yoldaşı Bəsirə Məhərrəmovanın qalıqları da Xocalıda qazıntı zamanı üzə çıxıb. Onlar uzun illərdən sonra dəfn olundu. 32 ildir gözümüz yoldaydı, qulağımız səsləyib, görüb bəlkə sağ olarlar. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, ordumuzu qorusun, prezidentimizi qorusun. Onların sayəsində biz bu 32 illik ayrılığa son qoyduq, qovuşduq qardaşımıza, gəlinimizə. Parlan ekspertizanın nəticəsi də bir daha onu göstərir ki, bu şəxslər sağ salamat girov götürülmüş, sonradan isə onlara küt alətlə, zərbələr indirməklə qətlə getirilmiş, bəzilərinə yaxın məsafədən atəşlər açılmışdır. Daha 73 nəfərin şəxsiyyəti eyniləşdirilib və onların da bu yaxınlarda ailələrinə və ictimaiyyətə kimlərin olması barədə məlumat veriləcək. Hazırki vaxta qədər 102 şəxsin eyniləşdirilməsi həyata keçirilib. Onlardan 35-nin qalıqları ailələrinə təhvil verilib. Dəfin mərasimləri keçirilib. Bugünə dək işğaldan azad olunmuş ərazilərdən 16 kütləvi məzarlıq aşkar edilib. Ümumilikdə isə 500-dən artıq insan qalığı götürülərək onların eyniləşdirilməsi üçün adiyyatı laboratoriyalara göndərilib. Qeyd edək ki, Xocalı soyqırımı qurbanları həm də bu şəhərdə yeni salınan Şəhidlər xiyabanında dəfn olunur. Elmir Məmmədov, Xalid Əliyev, Pərviz Mustafayev, ASTV Xəbər. Ermənistanın mina terroru da davam edir. Ağdamda işğaldan azad edilən ərazilərdə detonator partlayıb. Sarıcalı kəndində baş verən hadisədə Anamanın əməkdaşı 24 yaşlı Anar Priyev xəsarət alıb. O, rayon mərkəzi xəstəxanasına çatdırılıb, həyatı təhlükəsi yoxdur. İşğaldan azad ərazilərin demək olar ki, hər qarışında müharibənin zərərli qalıqlarına rast gəlmək olur. Xankəndidə yenə silah sursat aşkarlanıb. Polisin keçirdiyi əməliyyat nəticəsində 7 avtomat silahı, 2 tapanca, 3 tüfəng, 20 qumbara, 55 patron darağı, 1440 müxtəlif çaplı patron və digər sursatlar götürülüb.
Davam edirik. Mingəçevir nurlar şəhəridir. Bu günlərdə turizm potensialı ilə tez-tez gündəmə gəlir bu şəhər. Şəhərin təbiəti və tarixi buna əsas verir. Lakin hədəflənən nəticəyə çatmaq üçün hələ görüləcək işlər də var. Məsələn, Kürün üzərində ötən əsrin ortalarına aid körpü memarlıq nümunəsi kimi unikaldır. Mingəçevirin sağ və sol sahilini birləşdirən bu körpüdə təmir bərpaya ehtiyac var. Bundan başqa 100 mindən çox əhalinin yaşadığı şəhərdə bu sahildən o sahilə alternativ keçid də lazımdır. Bəs nə vaxt? İzləyək. Mingəçevir deyəndə yada su anbarı düşür. Su anbarı deyəndə ağla dərhal Kür gəlir. İndi şəhərdə Kürün üzərində cəmi 2 körpü var. Mingəçevir şəhərinin əsası qoyulanda şəhərin sağ və sol sahələrini birləşdirən ilk körpü isə məhz bu körpü hesab olunub. 1948-ci ildə inşa olunaraq istifadəyə verilən bu körpü hazırda qəzalı olduğu səbəbindən istismarı dayandırılmış vəziyyətdədir. Keçidi təmin edən əsas körpü 1968-ci ildə 20-25 min əhalinin istifadəsi üçün tikilib. 2014-cü ildə əsaslı təmir olunan infrastruktur artan əhalinin nəqliyyat yükünü aşıra bilmir. Hər hansı bir səbəbdən, texnogen və ya təbii hadisədən, zəlzələdən mi, nədən mi, əgər körpüdə hər hansı bir hadisə baş verərsə, şəhər iflic vəziyyətinə düşə bilər. Çünki bu körpüdən başqa, Kürçay üzərində bir dəmir yol körpüsüdür ki, bizdən bir 80-100 metr yuxarıda, o da işlək deyil. O vaxt dayananda bu körpünün üstündən 10 dəqiqədə bir maşın keçərdi, 15 dəqiqədə bir maşın keçərdi. Lakin indi yəqin ki, obyektivlərlə görürsünüz ki, çəkilişdən də görürsünüz ki, bir dəqiqədə artıq 20-25 maşın keçir burada və körpü həddindən artıq yüklənmişdir. 195 metr uzunluğundakı körpü həm də strateji əhəmiyyət daşıyır. Kürçayın Mingəçevir şəhər ərazisindən keçən hissəsində mövcud olan yeganə və strateji əhəmiyyətə malik olan bu körpü Mingəçevir şəhəri ilə yanaşı, həmçinin Respublikamızın şimal-qərb regionlarından gələrək Bakı-Qazax magistralına doğru hərəkət edən minlərlə nəqliyyat vasitələrinin keçidini təmin etməkdədir. Körpümüz pis deyil, amma bir şey var ki, yəni biraz ensizdir. Avtoqaza baş verəndə bizim üçün biraz təhlükə mənbəyi yaradır. Qabaqlar rahat idi. Əhali az idi, maşın az idi, nəqliyyat. İndi çox çoxalıbdır. Körpü ilə daha piyada getmək də üçün çətinləşibdir maşın sıxlığından. Mən elə başa düşürəm ki, bu körpünü yeniləşdirsəydik, lap yaxşı olardı. 2016-cı ildə Mingəçevirin baş planı hazırlanarkən alternativ körpünün tikintisi üçün təkliflər təqdim olunub. Bu layihə baş tutarsa, əhalinin rahat gediş gəlişinin təşkili üçün yeni körpünün salınması, həmin baş planda nəzərdə tutulan körpünün inşası mütləqdir. Görünən odur ki, təhlükəsiz hərəkət, sıxlığın azalması və rahat keçidin təmini üçün ikinci körpünün inşası zəruridir. Ancaq nə vaxt? Bu sual açıq olaraq qalır. Xaliq Qurbanlı, Rəşidə Zülfüqarova, Fuad Quliyev, Pərviz Mustafayev, ASTV Xəbər. Ölkəmiz qlobal iqlim dəyişikliklərinin təsirindən kənarda qalmayıb. Bu, özünü xüsusilə kənd təsərrüfatı, su resursları, enerji, turizm, səhiyyə sektoru və digər sahələrdə göstərib. Təmiz ətraf mühit və yaşıl artım əsas prioritetlərimizdəndir. Mövzusunda keçirilən konfransda bu fikirlər diqqətə çatdırılıb. Dünyanın ən böyük və mühüm dövlətlərarası tədbirlərindən biri olan COP29-a 2024-cü ildə Azərbaycanın ev sahibliyi etməsinin dövlətimizin növbəti təntənəli qələbəsi olması da diqqətə çatdırılıb. Eyni zamanda yaşıl enerji zonasının yaradılması çərçivəsində işğaldan azad edilmiş ərazilərdə bərpa olunan enerji mənbələrindən elektrik enerjisi istehsalında Azərbaycanın qət etdiyi məsafəyə diqqət çəkilib. Qlobal istiləşmə ilə bağlı mübarizə sayəsində dünya təcrübəsindən də danışılıb. STC 17 tədbirlər planı dövlət ərazilərini
bəşəriyyət çox böyük kataklizmlər qarşısında qalmışdır ki, ekoloji sistem dağılmışdır, pozulmuşdur və qlobal istiləşmə gedir. Ona görə də biz bugün əlbəttə ki, gəncləri xüsusilə biz səfərbər etməliyik ki, bu məsələlərə ciddi reaksiya versinlər, bunlar mariflənsinlər. Taxıl sahələri genişləndikcə onların zərər vericilərinin növ tərkibi də artır. Azərbaycanda bunun qarşısını almaq üçün müəyyən tədbirlər görülür. Taxıl istehsalının həcminə və məhsuldarlığına görə ölkədə ilk yerlərdən birini tutan Şəkidə mübarizə tədbirləri ilə məsələlər də aparılır. Vəziyyət nə yerdədir, sujetdən biləcəksiniz. Rayonda istehsal olunan taxıl təmizliyinə və keyfiyyətinə görə hər zaman seçilir. Buna səbəb, əkin, becərmə və biçin dövrlərində lazımi aqrotexniki tədbirləri vaxtında aparmaqla yanaşı, bir də zəhmətkeşlərin daim irəliyə getmək həvəsləri olunmuyor. Qış aylarını uğurla geridə qoyan fermerlərimizin üzücülür. Gördüyünüz kimi taxılımız bitib, lakin aprel ayında mütləq onları bir daha sınaq gözləyir. Bu, alaq otlarına və pas xəstəliyinə qarşı kompleks mübarizə aparılmalıdır. Bildiyiniz kimi Şəki rayonu ölkənin ən böyük taxılçılıq rayonudur və hər il burada 70 min hektara yaxın ərazidə əkin aparılır. Xəstəliklər dağlıq və dağətəy rayonlar üçün daha xarakterlidir. Xəstəliyin ilk əlaməti erkən yazda bitkilərin kollanma və boruya çıxma mərhələsində özə çıxır. Yazın gəlişi ilə bağlı biz hal-hazırda sahələrdə dərmanlama işləri aparırıq. Müxtəlif xəstəliklərə qarşı, ziyan vericilərə qarşı, alaq otlarına qarşı. Əlbəttə ki, bunların necə aparılmasının da məsləhətini biz Şəki rayon Bitki Mühafizə İdarəsindən məsləhətləşirik. Onlardan məsləhət alırıq, lazımı tədbirləri görürük. Bölgədə ötən ilin payızında bu ilki mövsüm üçün 61 min hektar sahədə şum çıxarılıb və 59 min hektar sahədə payızlıq dənlilərin səpinə həyata keçirilib. Hazırda isə payızlıq taxıl əkinlərində kompleks mübarizə tədbirləri aparılır. Lakin artıq 15 ildən artıqdır ki, eyni bir preparatın eyni sahədə tətbiq olunması, yəni eyni təsir edici maddə olması və istər-istəməz bir çox alaq otlarında artıq biz həssaslıq yox, davamlılığı hiss edirik, orta həssaslıq yaxud davamlılıq hiss edirik. Buna görə də fermerlərə tövsiyəmiz, başlıca tövsiyəmiz ondan ibarətdir ki, eyni təsir edici maddədən ibarət preparatı istər alaq otu olsun, istər zərər verici olsun, istər xəstəlik olsun, 3 ildən artıq eyni bir sahədə tətbiq etmək olmaz. Mütəxəssislər tarixən taxıl sahələrində lalələrin olmamasını taxıla yüksək qulluğun əlaməti olması ilə əlaqələndirirlər. Bəli, bugün taxılın yaşlı olması bol məhsuldan xəbər verir. Monitorinqlər hələ də davam edir. Əli Səmədov, Rəşidə Zülfüqarova, İbrahim Mustafayev, Cavid Sadıqov, ASTV Xəbər. Bu mövsüm şimal-qərb bölgəsində bal istehsalı aşağı düşə bilər. Buna səbəb nədir? Bu sektorda digər hansı çətinliklər var? Əməkdaşlarımız bu məsələlər, o cümlədən bal istehsalçılarını narahat edən digər bir çox məqamlara Zaqatalada təcrübəli arıçılarla aydınlıq gətirməyə çalışıblar. Zaqatala sakini Səməd Qurbanov uzun illərdə arıçılıqla məşğul olur. Hazırda təsərrüfatında 50-yə yaxın arı ailəsi var. Hər il arı ailələrindən 12 kilograma qədər məhsul tədarük edir. Amma bu mövsüm istehsalın aşağı düşəcəyini düşünür. Səbəbinə gəlincə... Mart ayında iqlim şəraitin kəskin, yağmurlu deyə, yağmurlu, şaxtalı olmasını nəzərə alaraq arıçılıq təsərrüfatına çox böyük zərbə vurdu. Belə ki, inkişaf zəiflədi, hətta inkişaf dayandı deyərəm. Çiçək tozu gəlmirsə, deməli, arıçılıq təsərrüfatında ana fəaliyyəti dayandırır. Ona görə də bizim arıçılıq təsərrüfatında mart ayında təsərrüfat tamamilə dayandı. Aprel ayında artıq inkişaf başlayıb. Lakin inkişaf başlasa da bu il demək olar ki, arıçılıq təsərrüfatı qabaqkillərə nisbətən gecikdi. Lakin bal istehsalçılarını narahat edən və bu sahənin inkişafına mənfi təsir göstərən əsas problem isə başqadır. Arı ailələri qarışıq cinslərdən ibarət olduğundan onların arasında tələfat halları çoxalıb.
Son illərdə arıçılıq təsərrüfatlarında mələzləşmənin artması arıçılıq sahəsini ciddi təhdid edir. Belə ki, mələzləşmə artdıqda arıçılıq sahəsində məhsuldarlıq 50% dək aşağı düşə bilər. Belə ki, bu da gələcəkdə arıçılıq məhsullarının bazar qiymətlərinin 2 qat daha artması deməkdir. Çıxış yolu isə təsərrüfatlarda geni dəyişdirilməyən bir növdə arı cinsinin saxlanılmasıdır. Həmçinin arı ailələrinin cinsinin qorunması üçün təsərrüfatda ən azı 2-5 ədəd damazlıq arı ailəsinin olması vacibdir. Xaricdən bizə o boyda, deyək ki, mən belə deyərdim, hibrit ana arılar gəldi, Azərbaycanda arıçılığı çox qarışdırdılar. Çox genini dəyişdirlər. Bunun da bugün arıların qırılmasında xeyli, mən deyərdim ki, təxminən 50%-ə yaxın bu gen dəyişilməyə görə arıların qırıntısı var. Xeyli miqdarda arxanaları gəzdik. Bir növ arıdır, Bakfastdır, nə də ki Karnikadır, nə də ki Qafqazdır. Bu arxanalarda tələfat çox az miqdardadır. Bütün bunlara baxmayaraq arıçılar nikbindir. Düşünürlər ki, ötən ay yağıntı çox düşdüyündən bu mövsüm bitki örtüyü zəngin olacaq. Aprel ayı hava şəraiti də əlverişli keçərsə, mövcud durum müsbətə doğru dəyişə bilər və bal istehsalı yüksək olar. Nigar Davudova, Rəşidə Zülfüqarova, Vüqar Mirzəyev, ASTV Xəbər. Ramazan bayramı ilə əlaqədar aprelin 10-undan 14-ünə dək Bakı-Ağstafa-Bakı və Bakı-Qəbələ-Bakı marşrutları üzrə əlavə reyslər təyin edilib. Səbəb sərnişinlərin artan tələbatıdır. Bu reyslər üzrə sürətli sərnişin qatarı hər gün hərəkətdə olacaq. Bayram günlərində Abşeron dairəvi dəmir yolu xətti üzrə işə qatarlar qeyri iş günlərinin qrafikinə uyğun fəaliyyət göstərəcək. Azərbaycanın cənub bölgəsində örtük altında və istixanalarda yetişdirilən çiyələk sahələri artıb. Cəllabadda bu il 560 hektar çiyələk əkilib. İstehsalçılar tələbi nəzərə alaraq daha keyfiyyətli sortlar becərməyə üstünlük verirlər və bu zaman yeni texnologiyalardan istifadə edirlər. Materialımız var, izləyək. Bu mövsüm piştaxtalarda çiyələk bolluğu olacaq. Çünki uzun illərdir istixana üsulu ilə yetişdirilən məhsul indi yüksək texnologiya ilə əldə olunub. Söhbət suvarma və gübrələmədə əl əməyini əvəz edən cihazlardan gedir. Kokobit üsulu odur ki, yəni torpaqda olan bəzi gübrələrin əksikliyini torpaqda görsənmir. Amma ancaq burada sıfır olduğu üçün burada bütün gübrələri özümüz təmin edirik. Başqa heç bir fərqi yoxdur. Və yüksəkdən əkilməyinin də səbəbi odur ki, işçilərin rahatlığı. Yeni kokobet üsulunun tətbiqi keyfiyyətli və təmiz becərməyə imkan verir. Bu, həm də məhsulun tez yetişməsi deməkdir. Cəllabad rayonu, əlal xüsus bu Göytəpədə, bu çiyələk bir sözlə peşəkarlaşılıb. Yəni, bu çiyələk işin çox qəşək öhdəsindən gələ bilirik inşallah. Mən deyərəm ki, xaricdən də yaxşı bəstəd edirik, becəririk. Bu mövsüm Brilliant, Cliard, Muranort sortlarına üstünlük verən fermerlər bildirir ki, yeni üsula yetişdirilən məhsulun yığımında itki baş vermir. Çünki prosesdə torpağın olmaması zərərvericilərin və xəstəliklərin qarşısını alır. Məhz bu amil məhsulun xarici bazarlara çıxarılmasına yol açır. Rəşidə Zülfüqarova, Şahin Həsənov, ASTV Xəbər. Sonda isə hava haqqında. Sabah istirahət günündə ölkədə yağışlı hava gözlənilir. Rayonlarda yağış bəzi yerlərdə intensivləşəcək, dolu düşəcək, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Temperatur gündüz 15-20 dərəcə istilik təşkil edəcək. ASTV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə, bu saatlıq bu qədər. Hələlik.